İçeride size ne dediler? Sosyal tamat tarzında bizi kabul edildiler. Kabul şöbəsinin yenilə sədini kabul edildi. Şey, bizim məsələyle bağlı yazdılar. Burada da biz serikopiyasını götürdük hal-hazırda. Baxın, yazılanların serikopiyasını götürdük. Kimlerin adı qeyd olunub, hamının adı qeyd olundu, götürdük. Deyildi ki, nazirə məlumat veriləcək. Son bu həftənin içində sizin məsələlərinizə baxılacaq. Yəni, sizin məsələləriniz tamamilə həll olunacaq. Biz bunları xatırlatmaq edirik ki, hələ ki, belə deyək, problemlərin həlli istiqamətində hələ ki, tam rol oynayacaq heç bir kəs, məsul kəs bizi gəlib demir ki, biz bu işdə məsul kəsik sizlə bağlı oturub, problemlərin istiqaməti barəsində, sizin əllərin, məyarların dəyişilməsi barəsində, ümumiyyətcə olunan yaranan problemlər barəsində bir açıqlama verəcəksiniz. Gəlirik, burada yazır, bozur, gündəlik o eyni şeylərdir. Yəni ki, biz burada heç bir dəyişiklik olmuyor. Yəni əvvəlki necə eyni qadrda, proses davam edir. Bu bizə lazımdır ki, gəlsin bizi, hansı ki bu bizim işimizə baxan məsul şəxslər. Məsul şəxs lazımdır. Bizim bu problemlərin həlli istiqamətində çalışan lazımdır ki, biz əllərin təyinatında dəyişikliklər olmalıdır. Çünki belə bir əllərin təyinatı var ki, yəni məntiqə uyğunsuzdur. Çox məntiqə sığmayacaq qədər rəylər bildirirlər. Yəni bu qazilər 92, 95, 93 fərqi yoxdur. Qazi qazidir, şəhid şəhiddir. Yəni ki, bunları hər birimizin, hər bir millətin fəxridir. Biz o boyda yolu sürünə gəlmişik, bu Əmək və Əhali Sosial Müdafiə Nazirliyinin qabağında durmuşuqsa, iki mərtəbə bizi aşağı düşüb qəbul edən bir şəxs yoxdur. Ona görə yalandan yazırlar ki, sizin işlərinizə baxacaq. Mənim öz işim yoxdur, yəni mən öz şəxsi problemim üçün gəlməmişəm. Mən qazi qardaşlarımın hansı ki o fermada yatırlar, onlardan xəbərləri yoxdur. Onun atası yox, anası yox, onlar üçün gəlmişəm. Hansı ki o əkin sahəsindən günlərlə, saatlarla çıxmayan şəhid ailəsi üçün gəlmişəm ki, bu günlərim hardasa məşhur olan şəhid ailəsi yox. Gedin siz oraları araşdırın, gedin siz rayonları, ucqar bölgələri araşdırın. 3000-dən artıq şəhidimiz var bizim. 3 dənə şəhid ailəsi deyil ki, bizim tək Azərbaycan Respublikasının şəhidi. 3000 şəhidimiz var, 3000 şəhidin ailəsinə eyni hörmət qoymalısınız. Şəhidlərə eyni hörmət qoymalısınız. Siz bir Qarabağ qazisi olaraq ümid edirsiniz ki, Sosial Müdafiə Nazirliyi sizə dəstək olacaq? Sosial Müdafiə Nazirliyi 2 ildir bizə dəstək olmayıb. Səyindən belə Sosial Müdafiə Nazirliyi dəyişməyənə qədər bizə problem dəyişilməyəcək. Bizim, mən onu dəyişilməyini istəyirəm. Bizim bu günkü gündə burada yığışmağımızda səbəb o deyil ki, biz gəlmişik özümüz. Bizim burada yəni ki, döyüş yoldaşlarımız, qardaşlarımız var ki, onların haqları tapdanır. Mən şəxsən bizim qazi qardaşlarımızın hamısının əlilləklərini alıblar. Və bu öz haqqımızı tələb eləmişik, almışıq. Bu günkü gündə burada qardaşlarımız var ki, gələ bilmirlər. Hətta mən bəyəqları vəsiqəsini bir atıb ki, mən yol pulu tapa bilmirəm gəlməyə. Yol pulu tapa bilmirəm. Qonşunun Wi-Fi ilə girmişəm, sənə WhatsApp-da yazım mən. Telefonun hətta megabayt yoxdur o insanın. Biz ona görə gəlmişik ki, indi 5 manat, 3 manat var. Heç yerdən də gəlir yeriniz yoxdur. Gəlir yerimizdə heç yoxdur. Ailədən neçə nəfərsiniz? Şəxsən mənim özüm, mən ailədə 5 nəfərəm mən. Mənim ailə özüm 5 nəfərdir. Mən bu günləri mən o qardaşlarıma görə gəlmişəm ki, bu günlər onların haqqını müdafiə edir. Amma ki, bura gəlməyimiz, belə deyim, qısa konkret. Yəni ki, qənaət bəxş eləmədi. Başlarına eləmək üçün kağız, köğüz, yazdılar, verdilər. Və biz də bu kağızdan hamısı serikopiyasını özümüzdə saxlamışıq. Götürmüşük özümüzdəki. Yəni bunlar səhər sübut eləmək üçün bunlar. Bizim bir dənə arxain olduğumuz insan var ki, Azərbaycan Respublikasının başçısıdır. Qalib ordunun prezidentidir. Biz Ali Başkomandanımızdan bundan başqa heç bir xahişimiz yoxdur ki, bizə necə ki, biz bilirik ki, onun ətraf çevrəsində o insanın bunlardan xəbəri yoxdur. Onun bizə göstərdiyi qayğı, onun bizə göstərdiyi dəzidətdən heç birinin bunlardan xəbəri yoxdur ki, bunlar başımıza belə bir oynasın. Necə ki, Azərbaycanın birinci xanımı çıxırdı ki, qazilər mənim qardaşımdır. Amma bunlar bizi düşmən gözündən görürlər. Bunlar bizi düşmən gözündən görürlər. Qaziləri əzirlər, şəhid ailələrinə hörmət qoymurlar. Belə nə deyim, valla, yəni acınacaqlı vəziyyətdir də. Qazilər bu günkü gündə yəni çox ucuzlaşdırıblar. Məsələn, kimlər ucuzlaşdırıb qazi adlarını? Mənim atam xərçəng xəstəsidir. Üzr istəyirəm, atam xərçəng xəstəsidir. Anam da xəstədir. Mən ailədə
6 nəfərik də. Bir dənə mən 400 amma pensiya verirlər. Üçüncü qrup, o da 5 ildir. 5 ildən sonra yaxşı mən ailəmə necə baxacaq? Mən sizin kürəyinizdəki olan xəsarəti gördüm, zədəni gördüm. Siz axı üçüncü qrup düşməməlidir. Üçüncü qrup düşür, özdəki bir tərəfi müflicdə, təmiz qulağım eşitmir, başımda qəlpə qalır. Yəni bu boyda mən şey eləm, yəni bu şikayət eləmirəm. Ya Allahın verdiyi qəzabı qədərdim. Yəni mən bu ağrılarla azılarla hər biri ilə fəxr edirəm. Çünki bu ağrılar azılar mənim millətim uğrunda olub, qeyrətim uğrunda olub, işğalda olan torpağım uğrunda olub. Mən bunu eləməliyəm. Çünki mənim damarımda kişi qanı axır. Ehtiyac olsa bir də gedəcək. Mən yenə sürünə gedəcəm. Biz Ali Baş Komandanı dəstəkləyirik və onun arxasında daimi də durmağa hazırıq. Gənc qazilər olaraq, gənc qazilər olaraq, gənc yeni yetirmələr olaraq biz həmişə prezidentimizin arxasında və onu istəkləməyə də hazırıq. Yenə də lazım olsa, ehtiyac olsa mən bu yarı tağımdan yenə də getməyə hazırım və mənim yanımda olan qardaşlarım da hamısı. Gələnlər hamısı qeyrətli oğlanlarımızdır. Əlbəttə ki. Hamımız hazır. Mənim həyatımda dəyişən heç bir şey olmuyor. Getmə, müharibə getməmişdən qabaq da kasıb. Gələnlər də gələn başından da travma olur, gözündə də problem olur. Gedib qul bazarında durasın. Siz neçənci qrup Qarabağ əlisiniz? Bəli, qrup təyin olunmuyor, qrup bağla bilmirəm mən. İki dəfə yaralanmışam. Bizim qiyməti var, ay gizir. Mən 7 il xidmət eləmişim. Bazar aprel döyüşlərində iştirakçısıyam. Aprel döyüşlərində arxa təminatda xidmət eləmişəm. İkinci Qarabağ uğrunda gedən döyüşlərdə də Füzuli, Cəbrail, Şuşa Topxana meşəsinə qədər yer çıxmışam. Birincisə mən oktyabrın 10-da Cəbrailin hər iki ayaqlarından qəlpə yarası almışam. Hər hansı ayağımda qəlpə var, sinirdə qəlpə qalıb. Ağır tutanda gedib o dünyanı görüb gəlirəm. Siz, siz canlı baxışdan keçmisiniz mi? Bəli. Canlı baxışdan keçmisiniz mi? Bəli, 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 keçmişəm. Keçmişəm komissiyadan da şəhadətləndirməni də götürüb indi verməliyəm təzənə bunlara. Bunlar indi yaşat fondu bizə yardım eləmir. 276 manat Qafqaz Bankı kredit ödəyirəm. Buna bağlı bir dəfə çıxışlarım var. Qafqaz Bankı deyir ki, gərək sənin əlin, ayağın, gözün dursun olmayan kimi sən kredit istəyir. Getdim ora kredit vaxtı uzatdılar. Üç gün dərək işləmirəm, 275 manat kredit ödəyirəm. 5 yerdə 80 manatda da başqa iş alıram. Bir dənə mənim xahişim ondan iş, mənim əlilliyimi verilsin. Və yaxud da mənim bir dənə işlə təmin sağlamlıq qaytarsın. Sizin dediyiniz ayağını komissiya var ya, hansı ki ayağını komissiya keçirdilər. Bax, gəlirsən, oturursan komissiyanın yanında, komissiya görsətmir ha, yaz. Mən yazırsam, bəlkə sən mən canım sürməyib kreditdə qoymuşsan. Bəlkə banka qoysan mənim canımı. Bir bax da, məni uzaq ora bir meyit kimi kəsərlə vur, çəkiclə vur, baltayla, mişarla vur. Gör mənə haramda hissiyat var. Beləcə durun, lafırlar elə bir roqdan. Bəlkə yalan deyil. Bu, əyani komissiyanı, bunlar elə belə göz nəzəri ilə keçir. Siyasın yaxşısan. Bir dənə də təzə qərar ölçədilər. Səyir, sən necəsən? Bizim milli mentalitetimizdir. Canımız ağırsa da yaxşı deyək. Nu, yaxşı dedim, psiyopatdır. Əyəni komissiyanı göz nəzəri ilə keçirdilər. Əyəni komissiyanı həkim nəzərəsi ilə keçirdilər. Gətirirlər, uzadırlar, adama baxırlar. Nevroloq olmalıdır. Mənə çatmır, bu gözümü biri yoxdur. Sənin başın düşmür. Niyə? Niyə başa düşmürəm? Niyə bu Sahil Babayev təzə qanun qoyub? 2 dənəsini itirəndən sonra nə indirəm mən o maşını? Apar sox özüvə maşını. Apar gözümə sox. Apar ver oğluma özüm düzdür eləsin özü üçün. Veteranlar verdiyi maşınlar, onların oğlanlarını yalandan iqruşka kimi oynadığı maşınlardır. Atoşluq elədiyi maşınlar. Allah Qur'an haqqı o maşın bir ildən, iki ildən sonra çürüyür, tökülür. Mən şəxsən deyir, sənə para travman var. Sən şey, travma almışsan, sənə maşın düşmür. Bütün səfərbəyliyi ilə və bizim hərbi salih hərbisəmiz daxil olmaqla döyüşdə iştirak edən qardaşlarımızın əksəriyyətinə, tip xidmətinə, ondan sonra o yaralı qardaşlarımızı orada çıxardanların veteranlıq belə 80 manat onlara çox gördülər, müamiliyyət verilmədi. Başa düşməli, bunlar psixoloji cəhətdən travma alan şəxslər, bu günlərim gedib işləmirlər, Allahın 80 manatın həmin şəxslərə çox görürlər. Nəyə görə? Cənab Prezident, sizin tapşırıqlarınızı verdiyiniz əmir və tapşırıqlarınızı bəzi şərəfsiz məmurlar tərəfindən icra olunmur. Bu günlərim müharibə olsa yenə də canımızı verməyə hazırıq. Biz çünki vətənin qeyrətli oğlanlarıyıq. Qarabağı görməyən oğlanlar getdi Qarabağı işğaldan azad edir. Sizin dəmir yumruğunuzun sayəsində süpər duran oğlanlar bugünkü gündə burada sürünürlər. Hansı ki, bəzi erməni qanaxanlar bizi süründürürlər. Bizim nəyə görə yığışmalıyıq bura? Biz qalib Azərbaycan ordusuyuq. Ona görə də bizləri incitməməlidir, bizlərin problemlərini həll etməlidir. Mən sizdən xahiş edirəm, cənab prezident, bizi qaziləri incitməyin. Bu günlərində Gədəbəydə bir dənə qazi intihar elədi. Nə səbəbdən intihar elədi? Həmən deyə belə problemlərdir. Əlilliyinə görə? Bəli.
çox problemlər yaşayırlar. Ona görə də bir-bir hamısı gedəcək, ondan sonra bunlar rahatlaşacaq kresloda. Bunlar oturanda kresloda, kanserlerin qabağında, ləbləbi qabağında, çay qabağında, amma biz orada palçın içində sürünürdük. Heç kim bunu deyə bilmir. Görsən oğlu, siz bu haqda nə deyə bilərsiniz? Hər vaxtınız xeyir olsun. Deməli, sosial şəbəkədə gördüyüm şikayətlərimiz, yəni Sosial Müdafiə Naziri qarşısında 33 nəfər bütün qazilərimiz yəni müraciət edirlər problemlərinin həlli olunmasıyla bağlı. Hansı ki, məsələn, qabaqlar məsələn 6 ay imtina verirlər qazilərimizə. Onu məsələn 2 aya, 3 aya həll edirlər. İndi 6 ay günə-gün gözləyirlər və həmin 6 aydan sonra da yenidən-yenə qazilərə götürülən imtina verirlər və ya imtina və ya da ki, müalicəyə müayinəyə ehtiyac var. Baxın, mən qanunla göstərirəm onlara. Hərbi həkim komissiyasının qərarı var. Hansı ki 2008-ci il 29 fevral 59 nömrəli qərarı var. Qərarda deyir ki, o insanların siyahılardır. Qərarda göstərir ki, adama məsələn 1-ci qrup 50 düşməli. Sosial Müdafiə Nazirliyində 400 Nazirlər Kabineti 400 nömrəli qərarı hansı əllərin meyarı təyin olunma qanunu. O qanunla da biz onu yoxluyuq ki, bu adama düşməlidir 2-ci qrup və ya da 1-ci qrup. Adama heç qrup vermirlər. İndi düz bizi qəbul elədilər qardaşlarla bir yerdə. Qəbulda nə dedilər? 33 nəfərin siyahısını götürdük, kopyasını mən götürdüm. Baxın 33 nəfər siyahı var burada. Yəni bu 33 nəfər siyahı var burada. Yəni mən bu siyahını götürdülər, onlar da götürüb bizdəki. Yəni yaxın bir həftədə deyir bu 33 nəfər qazinin probleminin həlli istiqamətində addımlar atacaqlar, müsbət addımlar. Bizə ümid eləyirik. Hər zaman Azərbaycan xalqı həmişə ümidlənib müharibə qutarına sonra biz ümid edirdik ki bugündən sonra ölkədə şəhid ailələrinin, qazilərinin heç bir problemi olmayacaq. Amma ilk problem deyilə 18 dənə şəhidimizin Yasamalda Sirkəbul suyu içində dəfn olunmasından başladı. Yəni bugün də davam edirik. Biz də təşkil edirik ki, bu düşmənin münasibəti, bu qisasçılığa son qoysunlar. Dost əlini uzatsınlar. Hansı ki, xalqın həssas təbəqəsinə hər bir xalq, hər bir orqan, hər bir dövlət qurumu, hər bir vətəndaş hörmət diqqətlə yanaşmalıdır. Nəyin ki, Sosial Müdafiə Naziri, nəyin ki, Müdafiə Naziri. Yəni, burada bizim bəzi qazilərimiz var ki, ağır vəziyyətdədir. Evində 3 uşaq olan, 4 uşaq, 2 uşaq olan var. Həmən şəxsi nə işlə təmin edə bilirlər, nə də ki, əlini vermirlər. Məndə sual yanır burada, bu insan nə ilə dolanmalıdır? Belə bir qanun çıxardıblar ki, qanunsuz yalan hərbçilərimizi, qazilərimizi, vətənlərimizi işlə təmin eləməsinlər. Yaxşı, bunlar Bangladeş vətəndaşdır və yaxud da ki, bunlar gedib Bangladeş uğrunda döyüşüblər, bunlar Somali uğrunda gedib döyüşüblər, Azərbaycanın ərazi uğrunda, müstəqillik uğrunda gedib döyüşüblər. Bunlara qarşı bu qisasçılıq son qoyulmalıdır, son verilməlidir. Biz belə başa düşürük ki, qazilərimizə belə qisas, düşmən Ermənistana mesaj ötürmək ki, baxın, düşmən Ermənistanda öldürülən əsgərlərin, yaralıların qisasını alırıq. Belə mesajdır. Yəni bu mesaj əgər elə deyilsə, niyə bu qədər problem var? Tək bugün 33 nəfər buradadır, baxın, yüzlərlə insan müraciət edir, yüzlərlə YouTube kanallarında müraciətlər vardır, müraciət edirlər ki, problemi həll olsun. Biz də istəyirik, dost əlini hər dəfə uzadırıq, bir müddət kömək edirlər, sonra həmən əlləri kəsirlər. Bir Qarabağ döyüşçüsü olaraq bu problemlərin başında dayanan günahkar, günah, kim günahkar? Mən birbaşa bu günahkarı Sahil Babayev görürəm. Bəli. Nəyə görə? Çünki bu problemləri yaşadan qurumlar kimə tabidir? Sosial Müdafiə Nazirliyi. Bəzən deyilər ki, baş bir tek, hansı ki Dövlət Tibbi Sosial Ekspertiza və Komissiyası. Komissiya kimə tabidir? Sahil Babayevə. Sahil Babayevin tabisində olan qurumdur. Necə ola bilər ki, Sahil Babayevin məlumatı olmadan bu qədər qazi narazılıq eləsin? Bu absurddur. Ola bilməz belə bir şey. Mən buradan deyirəm, qoy bunu bütün məmurlar da eşitsin. Hansı ki qazilərimizə şəhid alə divan tutan, təxminən bütün mətbuatın da, bütün xalqın da yəqin yadındadır. 20 il bundan qalan Ramiz Mehdiyev qazilərimizi, ayağı olmayan qazilərimizi, bıçaqsı olmayan qazilərimizi, çəliklə olan qazilərimizi çəliklə, ayağındakı protezlə döydürdü. Baxın aqibətini. Hansı bir məqamdadır Ramiz Mehdiyev? Hansı ki öz, necə deyərlər, vəzifəyə gətdiyi məmurlar tərəfindən vəzifədən qovalandı. Özü necə qovalandı? Özür istəyirəm, üzü tüpürcəkli vəziyyətdə qovalandı. Biri oğru dedi, biri quldur dedi, biri aftyorka oğrusu dedi, biri nə bilim aftyorka Ramiz dedi. Baxın hansı məqamdadır. Qovalandı bu vəzifədən. Bir vaxt gələcək, zaman gələcək, həmən bu Sahil Babayevin, necə deyirlər, vasitəsilə qazilərə qan uduran adamlar, həmən o qan uduran şəxslər də Sahil Babayev Ramiz Mehdiyev kimi qovalayacaq. Zamanla göstərəcək, onu biz eləməmişik, onu Allah eləyib,
İnşallah zamanla onu subut eləyəcəyik, göstərəcək. Qazilərə qarşı, şəhid əlinə qarşı qisasçılıq qurtarmalıdır. Dostlar uzadılmalıdır. Biz də dostlarımız uzadırıq. Biz istəyirik problemlər həll olsun. Biz istəmirik ki düşmən Ermənistan, onların havadarları qazilərimizin bax belə problemləri görüb sevinsin. Biz istəyirik düşmən Ermənistan və onun havadarı hər gün xar olsun. Onun xar olmaq üçün də bu problemləri həll etmək lazımdır. Başqa heç bir çıxış yolu yoxdur. Düşünürsünüz ki, Sahil Babayev nazirlikdən çıxsa azadlığa çıxar mı qazilərimiz? Yox, əslində elə deyil. Və onun onun bir qolu var. Yəni hansı ki, Sosial Müdafiə Nazirinin necə elə bir şaxələnmiş bir qolu var. O Sahil Babayevdə və o qolundan bir yerdə necə deyilir, rədd olub getsə, yerinə necə də milliyyətçi, patriot insanlar gəlsə, heç vaxt bu ölkədə şəhid alayan qazi problem ola bilməz. Bunu mən başından cavablayam. Patriotdan söhbət gedir, milliyyətçidən söhbət gedir. Gəldi qoçsa problem həllini tapar. Və biz də arzu edirik ki, bu problemlər həllini tapsın. Və biz də dövlətimizdən, ölkə rəhbərimizdən xahiş edirik ki, problemlər həllini tapsın. Ölkə rəhbərimiz hər dəfə çıxışında deyir ki, şəhid alayan qazilərə diqqət qayğı göstərsin. Mən də buradan deyirəm, Cənab Ali Başkomandan, Cənab Prezidentimiz, necə ki, biz sizin bir kəlmənizə, bir sözünüzə, komandanıza vuruşduq, döyüşdük, bugünkü də siz bizim arxamızda durun. Quldur məmurların cavabını verin, qisasını, necə deyirlər, cəzasını verin. Biz bunu xahiş edirik sizdən. Sosial Müdafiə Nazirliyi, əgər qazilərlə, döyüşçülərlə maraqlansaydı, bu günləri bizim Babakiyev İsmət Namiq oğlu adlı bir döyüşçümüz, qazimiz özünü asaraq intihar eləyibdi. Kədəbəy rayonunun Çanaqçı kəndində. Hal-hazırda yəni xəbər portalları saytlarda paylaşır. Yəni mən belə diqqət qayğı heç bir psixi bir dəstəkdə görməmişəm. Psixi ya sosial problemlərimizin dəstəyi ilə bağlı bir hər hansısa bir dəstək görməmişəm. Bunun da bu günləri sübutu budur ki, Babakiyev Namiq İsmət oğlu. Babakiyev İsmət Namiq oğlu bu günləri özünü asaraq intihar eləyib. Xahiş edirəm diqqət qayğı göstərilsin. Yəni bizim hamımızın problemi olmasa, biz burada yəni dəlil deyilik, başından xarab deyilik, gələk bura, deyanaq burada çəyirlən deyanaq, ağrıyırıq, mənim bir ayağım qopubdu, o bir dizim parçalanıbdı. Yəni biz çəyirlən gəlib deyanmışam bura. Bir də ki, üzr istəyirəm, təkcə Sosial Müdafiə Nazirində problem deyil. Bugün biz əlimizə baltayaraq, Sosial Müdafiə Nazirində baltalayaq, o düzgün deyil. Bugün Yaşat Fond var, Müdafiə Nazirliyi var, digər qurumlar var. Şükür Allah, hərbi hospitalın rəhbərliyi ilə daim əlaqə saxlayır, orada olan qazilərimizin problemlərini həll edirik. Bu üçün mən oranın rəhbərliyinə, dost əlini uzatdığına görə təşəkkür edirəm. Amma Yaşat Fond yaradığı bu gündən sərt qurallar qoyulur. Hansı ki, deyir ki, 50 olmalıdır və yaxud da ki, evin qupsası olmalıdır. Mən sual verirəm. Ucqar rayonları demirəm, Bakının mərkəzində 10 minlərlə evlər qupsasızdır. Yaşı qupsası olmayan evləri necə kömək eləyəcəklər və yaxud da ki, maddi yardım bir dəfə kömək eləyirlər, deyir, bununla bitdi. Daimi xalqımız sağ olsun, ihanə eləyirsə, bunu çox şaxəl eləməliyik. Yəni ki, daha çox eləməliyik, bir dəfə maddi yardımla bitdi, hər şey bitdi, qutardı. Və yaxud da deyir ki, çıxarış epiqrizində və yaxud da əlilini tam alsın eləsin. Adam əlilini alına qədər, bax burada 33 nəfər əlilini ala bilməyir. İndi bu deməkdir ki, 33 nəfər adama kömək olunmayacaq. Buradan olur. Yo, yaşınlaşırıq. Sağ olun. Narahat olmayın. Yani bizim de fikrimiz, məqsədimiz burada avataj yaratmaq deyil. Bizim de fikrimiz, məqsədimiz problemin həllidir. Yani ben bu anlamda kalan, yani çəkibdir ona diyor da, yani açıklama istiyor. Açıklama verməliyik biz de. Necə ki, Eşad Hacıyev çıxıb açıklama verir, biz de bir vətəndaş var. Onu öyrəncə də, bir Çevremizde Daxil İşlər Nazirliyindən, Daxil İşlər Nazirliyinin İsmail Tələqədə Şöbə Şəhbəri açıklama verməli. Sağ olun, sağ olun, biz de ümid edirik ki, sağ olun, özür dilerim. Düşmanla iş edilir, onun için. Bu müraciəti siz də gözəl bilirsiniz ki, bunları biz nəyə görə götürmüşük? Siz bə qarışmışsınız. Məsələn qarışmışsınız, siz nə yapacaqsınız? Cənab prezidentimiz deyib ki, bu vaxt işləmək. Sizə görə Cənab prezidentimiz deyib ki, yazın göndərin, çəkin dirəqdə yığışın. Burdan Ali ki, səki deyil. Səki deyil. Səkçidə də biz də insan. Keçənlər narahat olur. Burada duranların özü də rahat. Gəlin, gəlin. Bu ilə mən də müraciət heç bir vətəndaş da buradan keçənlər bizdən narahat ola bilməz. Narahatsa mən ondan üzr istəyirəm.
Burada da yer yok. Vatandaşlardan soracağım. Bu torpağın üstünde de yer yok. Tamam, yıkıl öyle yesene. Görün, gaziler deyirler ki yığışmayın, olmaz size olmaz, burada dayanmayın. Yenilerde bizim həqiqətler deməyimiz bunların narahatçılıqlara yolu verir. Həqiqətler biz deyirik, ona göre narahatçılıq. Başka iş. Bizden bir tane kəşfiyyatda qardaşımız var. Uşağıda xidmət edildi, kəşfiyyatda. Süleyman qardaşımız buradan buraya kadar əməliyyat oldu. Para parçadı, büyükü gündə o da əlini inana bilmeyir. Onu da incidirlər. Sizə xahiş edirəm ki, cənab prezident, bu qaziləri incitməyin. Qoymayın bu vəzifəlilər, vəzifəyə qoyduğunuz şəxslər incidələr. Çox xahiş edirəm sizə. Burada olmaz, Sen bağımlısın, 15 dakika. Sen bağımlısın, 15 dakika. Sen bağımlısın, 15 dakika.